Onlar karış karış torpağımızı işgalçılardan azad ediyor. Yaşasın Azerbaycan! Yaşasın Cenab-ı Ali Başkomandan! Karabağ Azerbaycan'dır! Dedik ki, düşmene yerini göstereceğiz. Düşmeni torpalarımızdan kovacağız. Ve kovduk. Biz dövüş meydanında bu gelebeni kazandık. Askerlerimiz aslan kimi keçibler. Ezibler düşmeni keçibler. Ecceb değilimler. Öz torpağında. Her bir liseye marşını yerinde attımla marş! Cəmşid Naxçıvanskanın hərbi lisey 1971-ci ildə Ulu Öndərin şəxsi təşəbbüsü ilə yaradılmışdır. Ulu Öndər bu məktəbi yaradanda təbii ki, bir çox çətinliklərlə rastlaşmışdı. Amma bütün bu çətinliklərə sinə gələrək bu işi başa çatdırdı və məktəbin yaradılmasına nail oldu. Hər il Ulu Öndər Cəmşid Naxçıvanskanın hərbi liseyi ziyarət edirdi, müəllimlərlə, zabitlərlə, kursantlarla görüşürdü. Maddi bazasının təkmilləşdirilməsi üçün öz tövsiyələrini verirdi. Və istəyirdi ki, Cəmşid Naxçıvanskanın hərbi liseyi zabit kadrlarının yetişdirilməsi üçün bir bazaya çevrilsin. Təsadüfü deyil ki, müstəqilliyimizi qazandığımızdan sonra bu məktəbin məzunları ordu quruculuğunda torpaqlarımızın müdafiəsində yaxından iştirak etdilər. Июля 1973 года. Первые 48 выпускников Бакинской специализированной школы номер 2 имени Нахичеванского, созданной в преддверии этого учебного года по решению Центрального комитета Компартии Азербайджана, в торжественной обстановке получали аттестаты зрелости. Юноши, один за другим опустившись на колено, целовали шелк алого знамени. Воспитанники школы, прибывшие сюда из многих городов и сел Азербайджана, готовятся стать кадровыми офицерами советской армии. И для этого созданы все необходимые условия. Хорошо оборудованные учебные классы, лаборатории, кабинеты военной подготовки и автодела, стадион и спортивный зал, спальные корпуса, столовая. Məktəbin olması zabit kadrlarının, azərbaycanlı balların zabit kimi yetişməsinə çox böyük təkan verdi. Fiziki cəhətdən yaxşı tərbiyə olunurdular, nizam insana gəlirdilər və ilkin hərbi biliklərə gələndən sonra
çok asanlıqla keçmiş əsrlərinin müxtəlif şəhərlərində müxtəlif peşələr üzrə ali hərbi məktəblərə qəbul olurdular və zabit kimi buraxılırdılar. ...1969-cu ildə Heydər Əliyevin Azərbaycan Mərkəzi Komitəsinin birinci katibi seçilməsi xalqımızın tarixi taleyində mühüm hadisə oldu. Ulu Öndər ilk gündən milli hərbi kadrların hazırlanmasına xüsusi diqqət yetirməyə başladı. 1971-ci il aprelin 19-unda Heydər Əliyevin təşəbbüsü ilə Bakı şəhərindəki 2 saylı 8 illi internat məktəbinin bazasında Cəmşid Naxçıvanski adına hərbi lisey təsis edildi. Məktəb ilk gündən Azərbaycanda hərbi peşənin nüfuzunun artmasında və gənclərin bu peşəyə yiyələnməyə həvəsləndirmək işində mühüm rol oynadı. Zaman göstərdi ki, ümummilli lider Heydər Əliyevin böyük çətinliklərlə qurub yaratdığı Cəmşid Naxçıvanski adına hərbi liseyin müstəqillik dövründə ölkəmizdə həyata keçirilən ordu quruculuğu prosesində və silahlı qüvvələr üçün milli zabit kadrların hazırlanmasında rolu əvəzsizdir. Bilirsiniz ki, bizim kursantlar çox gəncdirlər və onlarda biz ideoloji işi, azərbaycançılıq məfkurəsini, azərbaycançılıq qayəsini, ideyasını biz onlarda aşılıyırıq. Bu, vacib bir amillərdən biridir. Çünki bütün bu məsələlər gələcəyin bir vətənpərvər, cəsur, igid bir zabiti, generalı olmaq üçün bunun təməli bilimləri Cəmşid Naxçıvanski adına hərbi liseydə qoyulur. Mənim böyük qardaşım Cəmşid Naxçıvanskinin məzunudur o da. O Naxçıvanskinin mundirində gələndə evə mən də onu giyinirdim, evdə gəzirdim. Həmin anda mən də istəyirdim həmin məktəbi oxuyum. Və elə gətirdi ki, mən də həmin məktəbə daxil oldum. Ardı da belə gəl, zabit oldu. Orduda qulluq elədi. Yeni yetmə dövründə ailədən, evdən ayrılanırsan, kim olduğunu ondan sonra hiss edirsən ki, sən kimsən? Sən niyə buradasan? Onu hiss edirsən. Naxçıvanski məktəbinin məzunları ordumuzun özəyini təşkil edir. Bütün qoşun növlərində həmin zabitlər var. Hamısı da bir-birini tanıyır. Naxçıvanski yeni yetmə dövründə bir-birinə dost olub, yoldaş olub. Hər hansı bir çətinliyə olanda bir-birinə dəstəkdirlər. Onu hansısa bir çətinlikdə qoymur. Bilirsiniz ki, devlət tərəfindən böyük bir qayğı var. Bütün istər təhsili, istər qidalanması, geyimi və digər məsələlər təmənnasızdır. Bunun da səbəbi gələcəkdə liseyin kursantı ali hərbi məktəblərdə savadlı, peşəkar zabit olmalıdırlar və vətənə layiqli zabit olub qulluq etməlidirlər. What kind of music do you listen to? Yes, that. Pop music, folk music. Okay, thank you very much. Take your seat. Are you good at singing? You, that. Yes, I am. Yes. Okay, thank you very much. Are you artistic? What does it mean, artistic? Rus dilinde, İngiliz dilinde çok büyük önem verilir ki kursantlarımız bu xarici dillər də bilsinlər. Gördünüz o İkinci Qarabağ müharibəsində prezidentimiz 4 saatdan artıq o müsahibə verdi və müxtəlif dillərdə, rus dilində, türk dilində, ingilis dilində, Azərbaycan dilində hər jurnalistə öz dilində də cavabını verirdi. Təbii ki, biz də istəyirik ki, bizim kursantlarımız da nə qədər çox dil bilsələr daha yaxşı olar. And watch
the next video. Is everything okay? Continue. Burada yüksek peşekarlıkla zabitler, müəllim heyeti onlarla məşğuldurlar. İstər tədris bazasında, istər mənəvi-psixoloji vəziyyətin yüksəldilməsində, istər vətənpərvər ruhda onların yetişməsində bugün böyük bir rolu var. Şar, get-gedə. Çünki tərkibində görürsünüz, qaz olduğuna görə, baba qaz çıxır. Bax, Şar özü gördünüz, Şar doldu. Niyə görə doldu? Çünki onun tərkibində nə var idi? Karbon qazı vardı. Bu karbon qazı dolduğuna görə şarımız nə oldu? Aha, natrium asetat. Tam təchiz olunmuş dərs otaqları ilə yanaşı, internet şəbəkəsi ilə təchiz olunmuş informatika siniflərimiz, kimya, fizika laboratoriyalarımız, ingilis dili fənni üçün lingafon otaqlarımız, 100 nəfərdən artıq müəllim laborant heyətimiz var və onların arasında fəlsəfə doktorları da vardır. Böyütürən Prezident Cənab Ali Başkomandan, Cəmşid Naxçıvanskadın hərbi liseyi, Əsaslı tamir və bərpa işindən təqdimata hazırdır. Müdafiə Naziri General Polkovnik Zakir Həsənov. Salam. Salam canım. Ali Başkomandan Prezidentimiz İlham Əliyev 2019-cu il 26 iyun tarixdə məktəbin yenidən qurma və tikintidən sonra açılışını etdi. Məktəb daha da gözəlləşdi, yeni binalar tikildi, köhnə binalar yenidən təmir olundu, ən müasir avadanlıqlarla təchiz olundu və bu da Ulu Öndərdən sonra Ali Başkomandan İlham Əliyevin də məktəbə qayğısının bariz nümunəsidir. Hər günün münasibətilə müstəbrik edirəm, hər birinizə uğurlar arzulayıram. Arzu edirəm ki, siz gözəl hərbçi kimi özünüzü göstərəsiniz. Bilirsiniz ki, bu məktəbin təməlini Ulu Öndər Heydər Əliyev qoymuşdu. Onun təşəbbüsü ilə 1971-ci ildə məktəb yaradılmışdır. Həmişə Ulu Öndər bu məktəbin fəaliyyətinə böyük diqqət göstərmişdir. Və hələ o vaxt bilirdi ki, bizə milli hərbçi kadrlar lazım olacaq. Və belə də oldu. Bugün Azərbaycan ordusu dünya miqyasında güclü ordular sırasındadır. Bizim ordumuzun gücü artır, döyüş qabiliyyəti artır, peşəkarlıq artır və bugün ordumuz ən yüksək səviyyədədir. Yerində addımla! Marş! Müasir döyüşlər də, müasir xidmət də onu göstərdi ki, bugün gələcəyin zabiti çox həm dünya görüşlü, həm intellektual, həm peşəkar, həm də çox savada malik olmalıdırlar. Bugünkü texnologiya, bugünkü silahlar yüksək peşəkar olmağı tələb edir. İstər silahlı qüvvələrdə, istər Azərbaycan ordusunda xidmət edən zabitlərin çoxunun xidmət yolu Cəmşid Naxçıvanski adına hərbi liseydən keçib. İstər 1-ci Qarabağ müharibəsində, istər vətən müharibəsində Cəmşid Naxçıvanskinin məzunu olmuş zabitlər yüksək peşəkarlıqla döyüşlərə qatırdılar, yüksək peşəkarlıq göstərdilər. Özüm də Ali Hərbi Məktəbə qəbul olan zaman Cəmşid Naxçıvanski adına hərbi liseyin məzunları bizdən fərqlənirdi. Mülküdən gələnlərdən fərqlənirdi. İstər fiziki hazırlıq, istər hər peşəsinə yerlənmək, onun təməli Cəmşid Naxçıvanski adına hərbi liseydə qoyulmuşdu. Thank you.
həm də bizim liseyimiz bir kişilik məktəbidir. Çünki onların elə bir yaş dövridir ki, onların həm yaşları bugün kənarda sərbəstdirlər. Amma bunlar öz canları ilə, ürəkləri ilə bu yolu seçərək 15-16 yaşından artıq Cəmşid Naxçıvanskinin kursantı olmağına, gələcəyin peşəkar zabit olmağına qarşılarına məqsəd qoydular. Artıq uşaq yaşlarından bu fikir onlarda formalaşır. Və bizim məktəbdə onlar kursant olan zaman onların mənə psixoloji məsəl üçün, mədəli psixoloji vəziyyətinin hazırlanmasında, təminatında, onların tərbiyə üsullarının seçilməsində biz xüsusi diqqət yetiririk. Heydər Əliyev Muzeyi elə böyük bir tarixdir. Məktəbin yaranmasından bu vaxta qədər ordu qurulduğunda Ulu Öndərin cəbhə bölgələrində olmaları, hər bir şey var burada. Və təbii ki, daha əvvəlki tarixdə dərslərdə biz onlara keçirik, veririk Azərbaycan tarixini, ümumi tarixi bu dərslərinə çox ciddi fikir veririk. Oranın təməlin ümumili liderimiz Heydər Əliyev qoyub. Orada bir dövlətin ki, başçısı deyirdi ki, mən canımı, ailəmi, uşaqlarımı bu xalqa, dövlətə qurban edərəm. Bizim də həmin onun ideyaları ilə biz də yetişib, təkmilləşmişik. Virgül, qoşa nöqtə. Bunlar nədən ötürüdür? Biz onu düzgün istifadə edə bilməyimiz üçün nöqtə artıq fikir tamamlanıb. Dayanmalıyıq, nəfəs alıb verməlisən. Virgüldə mütləq sən orada uzatmalısan. 4 misra bir bənd sayılır. Amma qəzəldə isə 2 misra bir beyt sayılır. Misal üçün, Rəşad, sən buyur bir şeir de. Baxaq görə sən o düzgün istifadə edə bilirsən mi bu intonasiyadan? Deməyirəm sənə. Şənini vəsf etməyə yetər. Qüdrətim yetər, ayın ulduzunu göydə mələklər öpər. Hər rəngində ya qazi, ya şəhid bir mən bitər. Müasir zabit mən belə fikirləşirəm ki, yaxşı bir rəssamdırsa, qoy olsun rəssamlığı da bacarsın. Əgər varsa həvəsi, qoy burada məşğul olur. Var bizdə bu dərnəkləri var və belə fikirləşirəm ki, bu lazımdır. Zabitin hər tərəfli yetişməsi üçün bu da lazımdır.
yara, senden teselli bir zabit munderi, bir cet oldozlu haylı pagonlar. İkinci Qarabağ müharibəsində ikinci kurs mənə məktubla müraciət elədi. Döyüşlərdə iştirak eləmək üçün. Təbii ki, bunlar da başa düşürlər ki, bunlara yaş imkan vermir. Hətta orada qeyd eləmişdilər ki, əgər biz silahla döyüşlə göndərməyəcəklərsə, sonsa bizə şəraitlə imkan yaradın ki, biz sursat daşıyaq, ərzaq daşıyaq, amma vətən torpağının azad olunmasında biz də yaxından iştirak eləmək istəyirik. Səfərbərliklə 60-a yaxın zabit gecir bu döyüşlərə qatıldı. Mən belə fikirləşmək onlar müharibə bitdikdən sonra bir çoxları qayıtdılar yerlərinə və kursantlar onlara daha çox maraq göstərir, orada necə oldu, nəyə diqqət yetirmək lazım və s. Mən belə fikirləşəm ki, həmin zabitlərin deyib, döyüşdə iştirak edib təkrar bura qayıtmaları bizim kursantların vətənpərvərlik ruhunda tərbiyə almaqlarına, daha vətənpər olmaqlarına böyük bir kömək olacaq. Eləcə də bu məktəbin yetirmələri, məzunları, o 11 milli qəhrəman, 18 vətən müharibəsi qəhrəmanı, biz onların adlarına yarışlar keçiririk, güləş, boks yarışları, hər bir milli qəhrəman və yaxud da vətən müharibəsi qəhrəmanın hər dəfə adlarını yad edirik, tədbirlər keçiririk. Təbii ki, bu da kursantların təlim tərbiyəsinə müsbət təsir. Onlar görürlər ki, həmin o qəhrəmanlar bizim qəlbimizdə yaşayırlar, unudulmurlar. Mən elə fikirləşirəm ki, bunun da böyük bir əhəmiyyəti var onların vətənpərvər burada tərbiyə alınmasında. Onlar bu kursant geyimini geyinməklə necə fəxr eləyirlərsə, biz də onlarla fəxr eləyirik. Yəni, onların tədrisində bizim müəyyən qədər rolumuz varsa, biz bununla fəxr eləyirik ki, gələcəyin zabitlərini, qəhrəmanlarını yetişdiririk. Azərbaycanlılar tarixən, döyüşkən bir millət olub. Hər peşəsi kişilik məktəbidir. Bu günləri Azərbaycanlı balaları biz nə qədər xoşbəxtdirlər ki, bu günləri Azərbaycan xalqı nə qədər xoşbəxtdir ki, bu günləri belə bir məktəb Azərbaycanda var. Mən özüm də vətən müharibəsi iştirakçısı kimi şahidi oldum ki, bu gün Azərbaycan ordusunun zabiti, ələ xüsusda Cəmşid Naxçıvanski adına hərbi liseyi bitirən zabitlərimiz bugün çox böyük fədakarlıqla döyüşlərə qatıldılar və bugün əskərə irəli komandasını yox, arxamca komandasını verdilər. Mənim üçün torpağa, vətənə bağlılıq hər şeydir. O torpaqda anamı, atamı, bacımı, qardaşımı görürəm. Bütün namusumu, qeyrətimi görürəm o torpaqda. Ailədə, məktəbdə, həmin oxuduğum liseydə bunu biraz da özüm o yeni etmə dövründə ki, ayrı qalanda o vaxtı başlayırsam fikirləşməyə, özünü dərk eləməyə. Onda daha da dərindən ona bağlanırsan, vətənə bağlanırsan. Biz bilmirdik, amma Ulu Öndər yəqin çox gözəl bilir ki, nə vaxtsa bu imperiya dağılacaq və Azərbaycan müstəqilliyini qazanacaq. Bu məktəbi onun yaratmaqda məqsədi də elə bu idi ki, bu günləri həmin məktəbin məzunları, həmin Qubadlıdan, Laçından, Kəlbəcərdən, Ağdamdan, Füzulidən o vaxt qasqın düşüb gəlib bu məktəbi oxudular. Təbii ki, həmin o qasqın ballarının ən böyük avantajı bu idi ki, bu məktəbdə oxusunlar. Baxın, o vətən müharibəsi qəhrəmanları, milli qəhrəmanlar. Azərbaycanın hər bir yerindəndir. Məktəbin bax, təyinatı budur. Təyinatı budur ki, burada gəlir uşaq vaxtı Cəmşid Naxçıvanski adına liseyi qurtarır.
ondan sonra hərbi məktəbi qutarır, ali hərbi məktəbi və zabit rütbəsini daşıyır. Bunların da hamısı bu günləri bu torpaqların azad edilməsində mən deyərdim ki, bəlkə də 90% həm zabitləri Cəmşid Naxçıvanskanın hərbi liseyin yetirmələridir. Yüzlərlə məzunlarımız müxtəlif orden medallarla təltif olunmuşdur. 20-dən çox məzunumuz general ali hərbi rütbəsinə qədər yüksəlmişdir. Bir anlığa təsəvvür edin ki, bu məktəb o vaxtlara yaradılmasaydı, təbii ki, müstəqilliyimiz dövründə bu qədər zabitimiz də olmazdı. Bəllidir, mən o vaxt belə bir addım atarkən, belə bir təşəbbüs irəliyə sürərkən, o vaxt Sovetlər İttifaqının çərçivəsində qeyri-adi bir qərar qəbul edərkən, mən tək o günləri düşünmürdüm, Azərbaycanın gələcəyini düşünürdüm. Mən çox istəyirdim ki, Azərbaycanın milli ordusu olsun. Əgər o vaxt milli ordusu mümkün deyilsə, Sovetlər İttifaqının ordusu tərkibində Azərbaycanın güclü zabit korpusu olsun. Zabitləri olsun ki, Azərbaycan zabitləri Sovetlər İttifaqının ordusunun tərkibində özünə layiq yer tutsunlar, Azərbaycanın mövqeyini müdafiə etsinlər və Azərbaycanın təsirlərini bütün Sovetlər İttifaqına yayılsınlar. Bu bizim gələcəyimiz üçün lazım. İndi artıq, yəqin ki, o vaxt bunu dərk edə bilməyən adamlarda, buna bir sadəcə hadisə kimi baxan adamlarda, sadəcə bir tədbir kimi, növbəti bir tədbir kimi baxan adamlarda, indi artıq dərk edirlər ki, bu addım atarkən nə qədər uzaq görənlik olmuşdur.